Hə, dostlar, deməli Səlyanla bir dənə müştərimiz yaxınlaşıb, monitorun qarışdırmışdı bütün beynin. Proşivka elədik. MP4 proqramı yazdıq. İndi arxa plan yazırıq. Temalar. İndi yox, şu şeydir, mahnılar MP4-dür. Amma insan hə klipləri yazırsan. 15 dənə. Hə, klipdən sonra temalar yazılacaq, təhvil veriləcək. Allah köməyin olsun. Sağ ol qardaş. Narazılığın yoxdur ki, qardaş. Qəti. O boyda yol gəlmisən də 61 qəti. kilometrə. hə? Qəti, qəti, qəti. İndi Səlyanlar tanıyacaq da, Səlyandan az qabla gəlib. Allah köməyin olsun. Sağ olsun. Bu da bizim mütəxəssisdir. Nəticəni axırda paylaşacağam. Hacıqabuldan bir nəfər var idi. Taksi şoförü yalançı çıxdı. Zəngimə də cavab vermir.